Salam öz məsləhətçilərimiz. İndi mən Fabrik şirkətinin brilliant direktoru Fayina Fomtseva ilə dəniz kənarındayam və Fayina xanım Fomtseva mənim öz direktorumdur və onu sizə təqdim edirəm ki, bizim strukturumuz, bizim direktorumuzu tanısın və o sizə öz arzularını deyəcək. Salam əleyküm. Çox xoşdur ki, mən sizlə indi salamlaşıram. Allah sizə hamınıza can sağlığı versin. Allah hamınızı qorusun. Mən çox şadam ki, siz məndə varsınız. Mən sizə təklif edirəm ki, siz fabriki çox sevməlisiniz ki, ona görə ki, bu kampaniyadan bizim kampaniyamıza alternativ yoxdur. Mən gəlmişəm 15 ildir fabrikdə işləyirəm, olmuşam brilliant direktor. 69 yaşı olanda fabrikə Fayina xanım qeydiyyata düşüb. Bəli. İndi mənim uca tamam olacaq. #2 yaşım. Mən də işləyə bilirəm, bacarıram. Sizə də xoş eləyirəm, çağırıram ki, sizdə də belə alınsın. Buyurun, sevin bizim kampaniyamızı. Çox şadım ki, mənim yanımda Könül xanım işləyir. O məni çox öyrədib. Bəzi işləri mən bacarmadım. Sağ olsun Könül xanım, məni öyrədib belə işlərə. Sağ ol canım. Fayina xanımı öyrətmək lazım deyil, çünki Fayina xanımın özü bu yaşda bu uğurları qazanıbsa, demək biz də qazana bilərik, yəni siz də qazana bilərsiniz. Fayina xanım sizə deyim ki, milliyyətçədə rusdur, amma Azərbaycan dilində danışır və hamınızı mən də Fabrik şirkətinə dəvət edirəm. Fabrik şirkətində uğur qazanmağı sizə arzulayıram. Sağ olun. Sağ olun, çox sağ olun.